Salam, hörmətli izləyicilərimiz, bir daha xoş gördük sizi yeni ildə. Masazır qəsəbəsində qəşəng bir evimiz çıxıb hal-hazırda satışa sizlər üçün təqdim edirəm. Masazır qəsəbəsi 6 nömrəli məktəb tərəfdə ona yaxın ərazidə yerləşir. 2 sot torpaq sahəsindədir. Məktəblə arası az bir məsafədə yerləşir. Bax bu həyət darvazası, bu da geniş həyəti. Rahat 5-6 maşın daxil ola bilir. Böyük həyəti var. Qazı, suyu, işığı və sayğacları mərkəzi kanalizasiya sistemini görürsünüz. Qoşulub hal-hazırda bütün kommunal xəttlər var. İnternet xəttinə qədər hətta çəkilib. Evimizdə kiçik təmir tamamlama işləri qalır. O da bir həftə ərzində təhvil veriləcək. Evimiz kupçalı evdir, paket kupçalıdır. Qiyməti çox sərfəli. 2 mərtəbə 7 otaqlı evdir. Birinci mərtəbə hal-hazırda təmir tamamlama işləri gedir. İkinci mərtəbədə, birinci mərtəbə isə təmirsiz vəziyyətdə satılacaq. Bax bu cür çardaq da mövcuddur. Qəşəng geniş həyəti var. Əsas odur. Evin də torpağın da kupçası var. İpoteka şərtlərinə tam uyğun vəziyyətdə. Birinci mərtəbəyə bax buradan düşürük. Bax bu cür də bax burada belə boş ərazi var. Çox gözəl bir quruluş proyektə malikdir. Birinci mərtəbə sırf təmirsizdir. Burada 50 kvadrata yaxın bax belə bir salon mövcuddur. Salon kimi qanuni hündürlüyü mərtəbə hündürlüyündədir. Görürsüz monolit betonla örtülübdür birinci ilə ikinci mərtəbə arası. Bünövrəsi bax bu cür görürsüz. 40-ın 50-yə olan bünövrədir. Aşağı bax burada hardasa 1 metr ərazi boş qalıb. Ora qapı qoyulub. Bax bu cür. Burada bir salon, iki yataq otağı yerləşir. Bax bu yataq otaqlarından biri 4 dövrəmə hamısı qoşa daşla inşa olunub. Bax burada da belə bir otaq var. Böyükdür. Otaqlar 20 kvadrat, 18 kvadrat və salon isə bax bu cür 50 kvadrata yaxın sahədə yerləşir. İkinci mərtəbədə isə 3 yataq otağı, salon, mətbəx, hol və sanitar qovşaq hissəmiz var. İkinci mərtəbəyə bax bu ağlay döşəmədən çıxırsan, bura keramogranit, bax bu cür vəziyyətdə çardaq da vurulub. Bu mətbəx girişdə göstərəcəm sizlər üçün. Terasa çıxış da qoyulub. Evə daxil olduq, bax görürsünüz. Hal-hazırda qapı, divar kağızları işi qalıb. Bir həftə ərzində təhvil veriləcək. Bax bu giriş isə. Burada belə bir salon, kombi sistemi çəkilib hazırdır. Bu salon. Burada belə bir yataq otağımız, böyükdür. Yataq otaqlarımız çox geniş formadadır. Sadəcə evdə döşəmə, laminat, divar kağızı və qapı işləri qalıb. Bir həftə ərzində tamamlanacaq. Bu isə bir yataq otağımız. Bu da üçüncü yataq otağımız. Geniş formada, qəşəng. Bu isə mətbəx hissəmiz. Giriş, hol və sanitar qovşaq hissəmiz. Döşəmədən isitmə. Bax buradan da terasa çıxışımız var. Qaz xətti, su, işıq xəttimiz var. Kupçası var və sayğacları da mövcuddur. Bu da sanitar qovşaq hissəmiz. Göstərim sizlər üçün. Burada duş kabini üçün də yer ayrılıb. Nəfəslikdən görmək olur ki, evimiz tam qoşadaş. Bax bu vəziyyətdə. Buyurun hörmətli izləyicilərim, söz sizdə. Evimizin qiyməti 110 min manata təklif olunur. 2 sotda 7 otaq, 2 mərtəbə real müştərilərə qiymətdə endirim olunacaq. Bir daha xatırladım, 2 sotda 2 mərtəbə 7 otaq evimizin qiyməti paket kupçalı 110 min manat real müştərilərə qiymətdə endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.